Navimax, sevdikleriniz daim yanınızda. Avtomobilin konstruksiyasının vacib elementlərindən biri də şüşə silgəciləridir. Təəssüflə qeyd etmək lazımdır ki, bəzən sürücülər bunun vacibliyinin fərqinə varmırlar. Adətən VAZ markalı avtomobillərin sürücüləri şüşə silgəcilərinin birini yaxud hər ikisini çıxarırlar. Bəzən isə sürücülər şüşə silgəciləri nasaz vəziyyətdə olan avtomobillə yola çıxırlar. Bəs bu cür avtomobili idarə edənləri qanunla hansı məsuliyyət gözləyir? Avtoseras xəbər verir ki, yol hərəkəti haqqında qanunun bir saylı əlavəsinin 4-cü hissəsinə əsasən avtomobildə qabaq şüşənin şüşə silgəciləri və şüşə yuyanlarının olması məcburi hesab edilir. Onları çıxarmaq və ya nasaz vəziyyətdə saxlamaq yağışlı havada sürücünün yolu görməsini məhdudlaşdırır. Bəzən sürücülər sağ tərəfdəki şüşə silgəcini çıxardıqları üçün yağışlı havada alu şüşəsinin həmin hissəsi çirkli olur. O halda sürücü avtomobilin sağ tərəfindəki maniyələri görmədiyi üçün qəza qaçılmaz ola bilər. İnzibati Xətalar Məcəlləsinin 342.5-ci maddəsinə əsasən şüşə silgəciləri nasaz olan və ya belə nasazlığın aradan qaldırılması mümkün olmayan nəqliyyat vasitəsinin istismarına görə 50 manat məbləğində cərimə nəzərdə tutulub. Nərmin Əkbər, Avtosferas.